Əməkdar artist Aybəniz Haşımovanın bloger qızı Aynişan Quliyeva haqqında Instagramda çıxan fake xəbərlərə aydınlıq gətirib. O bu barədə hekayə bölməsində paylaşım edib. Adımla bağlı fake xəbərlər paylaşırlar. Yəqin spamda linkə keçid etsəniz, səhifənizi qıra bilərlər. Məzmuna gülmüşəm ama, deyə Quliyeva bildirib. Qeyd edək ki, Aynişan haqqında sosial şəbəkələrdə Amerikaya qaçmaq istəyəndə aeroportda saxlanıldığı ilə bağlı xəbərlər paylaşılıb. Müğənni Nadir Qafarzadə mərhum əməkdar artist Gülbahar Şükürlü ilə bağlı paylaşım edib. Sənətçi birlikdə görüntülərini izləyiciləri ilə bölüşərək bunları yazıb. Həqiqətən də çox, lap çox darıxmışam sənin üçün. Mənim dərd ortağım, sirdaşım, bacım qədər sevdiyim sənətkarım. Yaşamağı çox sevirdin, amma çox vaxt şikayətlənirdin. Hey darıxırdın Zahid üçün. İndi ona qovuşmuşsan, daha darıxma, rahat ol. İndi biz sənin üçün darıxırıq. Cənnətdəki yeni mənzilin mübarək. Qeyd edək ki, Gülbahar Şükürlü yanvar əvvəlində uzun sürən xərçəng xəstəliyindən dünyasına dəyişib. O bir neçə il əvvəl həyat yoldaşını itirmişdi.